Mülkiyyət hüququ dedikdə ümumiyyətlə mülkiyyətçinin öz əmlakına sahiblik, istifadə və sərəncam hüququ hər üçü nəzərdə tutulur. Daşınmaz əmlakə sahiblik və istifadə hüququ müvafiq olaraq notariat qaydasında təsdiq edilən müqavilə təsdiq edildiyi andan yaranır. Lakin sərəncam vermək üçün daşınmaz əmlakın dövlət reyestrində ərazi üzrə daşınmaz əmlak qeydiyyatı alınmalıdır və həmin andan sərəncam vermək hüququ yaranır. Sərəncam üçün daşınmaz əmlakın dövlət reyestrində qeydiyyatı alınmamış müqavilə notarial qaydada təsdiq edilmir və etibarsız hesab edilir. Mülkiyyətçi əmlaka sərbəst surətdə sahib ola bilər, istifadə edə bilər və sərəncam verə bilər və özünə məxsus olan əmlak barəsində öz mülahizəsinə əsasən müvafiq hərəkətlər edə bilər. Lakin bir şərtlə ki, bu hərəkətlər qonşuların və yaxud da üçüncü şəxslərin hüquqlarına zərər gətirməsin və yaxud da ki, bu hüquqdan sui-istifadə olmasın.